Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət əvvəl reanimasiyaya yerləşdirilən Türkiyəli aktrisa Səma Çeyrəkbaşı vəfat edib. Yeni gündəm Xəbər Türkiyəyə istinadən xəbər verir ki, o 73 yaşında dünyasını dəyişib. Bildirilib ki, beynindəki laxtalanma nəticəsində iyul ayından reanimasiyada müalicə olunan Çeyrəkbaşının həyatına xilas etmək mümkün olmayıb. Qeyd edək ki, sonuncu dəfə Sandıq Kokusu serialında rol alan aktrisa Kaybolan Yıllar kəndə düşən ağlanmaz kimi ekran işlərində də çəkilib. Allah rəhmət eləsin.